Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. May Respublika Günü münasibəti ilə təşkil olunan rəsmi qəbul Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başladı. Prezident İlham Əliyev xalqımızı Respublika Günü münasibəti ilə təbrik etdi. Bildirdi ki, Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması tarixi hadisədir və biz haqlı olaraq fəxr edirik ki, məhz Azərbaycan xalqı müsəlman şərqində ilk demokratik respublikasının yaradılmasının müəllifidir. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşasa da böyük işlərə imza atdı. Görkəmli ziyalılarımız ölkəmiz üçün əhəmiyyətli işlər gördü deyən dövlət başçısı, Azərbaycan dövləti və xalqının cümhuriyyət qurucularının xatirəsini əziz tutduğunu, onların xatirəsini bizim qəlbimizdə yaşadığını bildirdi. Qeyd etdi ki, Azərbaycan Xalq Cümhuriyyətinin üçrəngli bayrağı ilk dəfə Ulu Öndər Heydər Əliyev tərəfindən 1990-cı ildə Naxçıvanda qaldırıldı. Müstəqilliyə gedən yol da elə həmin tarixdən başlandı. Lakin müstəqilliyin ilk illərini xalqımız üçün çox çətin keçdiyini, ölkəmizin idarə olunmaz vəziyyətə düşdüyünü, Dağlıq Qarabağ münaqişəsi nəticəsində torpaqlarımızın bir hissəsinin işğal olunduğunu deyən Prezident İlham Əliyev 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsindən sonra ölkədə sabitliyin təmin edildiyini diqqətə çatdırdı. Dövlət başçısı dedi ki, məhz o illərdə ölkəmizin strateji inkişaf yolu müəyyən olundu və bugün Azərbaycan həmin yolla gedir və öz inamlı siyasətini aparır. İndi Azərbaycanın siyasi, iqtisadi, sosial və digər sahələrdə böyük uğurlar əldə etdiyini deyən Prezident İlham Əliyev vurğuladı ki, ölkəmizdə güclü iqtisadi baza var. Bura böyük neft, qaz və nəqliyyat layihələrini də əlavə etsək, o zaman görünər ki, Azərbaycan çox böyük inkişaf yolu keçib.
Bugün Azərbaycan müstəqillik yolunda inamla irəliyir deyən dövlət başçısı vurguladı ki, bundan sonra da dayanıqlı inkişaf təmin olunmalı, qəbul edilən qərarlar icra edilməlidir. Bu çərçivədə hərbi potensialın gücləndirilməsi prioritet istiqamətlərdən biri olmalıdır. Ermənistan-Azərbaycan, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın mövqeyinin dəyişməz qaldığını, bu münaqişənin yalnız ölkəmizin ərazi bütövlüyü və beynəlxalq hüquq normaları çərçivəsində həll olunmasının vacibliyini vurğulayan Prezident İlham Əliyev, ölkəmizdə ilin əvvəlindən 3 milyon insana əhatə edən çox ciddi sosial islahatların icra edildiyini və bu istiqamətdə tədbirləri bundan sonra da davam etdiriləcəyini bildirdi. Bugün Azərbaycan reallıqları onu göstərir ki, ölkəmiz inamla, uğurla inkişaf edir. Qarşımızda bir çox vəzifələr dayanır deyən dövlət başçısı Azərbaycanın müstəqil siyasət aparmasının önəmini vurğuladı. Bildirdi ki, taleyimiz öz əlimizdədir və müstəqilliyimizin qorunması və möhkəmləndirilməsi ən vacib məsələdir. Müstəqil Azərbaycan, Azərbaycan Xalq Cumhuriyyətinin varisidir deyən dövlət başçısı əmin olduğunu bildirdi ki, müstəqillik yolunda Azərbaycanın inkişafı davamlı, uğurlu və əbədi olacaq. 28 may Respublika günü münasibətilə təşkil olunan rəsmi qəbul daha sonra Azərbaycan incəsənət ustalarının iştirak etdiyi konsert proqramı ilə davam etdirildi.